Real Televiziyasının Rusya bürosu Moskvadan birbaşa canlı bağlantıdadır. Bugün Moskvada Moskva Şəhər Məhkəməsində müxalifətçi həm də bloger Aleksey Navalny'nin məhkəmə işi keçirilir və qeyd edim ki, Aleksey Navalny 2021-ci il 17 yanvarda Almanya'da müalicədən sonra Rusiyaya dönərkən havalimanında saxlanıldı və saxlanılmasının səbəbi isə ondan ibarət idi ki, Aleksey Navalny bundan əvvəl məhkəmə tərəfindən qoyulmuş şərti cəza qaydalarının pozulmasıdır və məhkəmədə bildirildi ki, Aleksey Navalny 60 dəfədən çox bu şərti cəzanı pozub və bugünkü məhkəmənin məqsədi isə ondan ibarətdir ki, Aleksey Navalny'nin şərti cəzasının real cəzaya keçirilməsidir. Və qeyd edim ki, Aleksey Navalny 17 yanvarda havalimanında tutulduqdan sonra Moskvada 23 yanvarda və 30 yanvarda 2 dəfə aksiya keçirildi və birinci aksiyada qeyd edim ki, Aleksey Navalny tərəfdarlarının bildirdiyinə əsasən 250 minə yaxın insan iştirak etdi və onu da nəzərinə çatdırım ki, 23 yanvarda 110 şəhərdə keçirilən bu aksiyada 4033 nəfər saxlanıldı. İkinci aksiya isə yanvar ayının 30-unda keçirildi və bu aksiyada isə 4132 nəfər saxlanıldı. Onlardan da əlbəttə ki, ən çoxu Moskvada, Moskvada isə 1220 nəfər saxlanıldı və qeyd edim ki, bu aksiyalar zamanı 20-yə yaxın cinayət işi də açıldı. Cinayət işinin açılmasına səbəb isə aksiya iştirakçılarının hüquq mühafizə orqanlarına hücumu və onlara qarşı güc tətbiq etməsidir. Bugünkü məhkəməyə qayıdaq və qeyd edim ki, bugünkü məhkəmədə artıq fasilə elan olunub və fasilə yerli vaxtla 16:00-a qədər davam edəcək və qeyd edim ki, məhkəmədə 20-yə yaxın başqa dövlətlərin xarici diplomatlar iştirak edir. Bu ölkələrdən isə Amerika Birləşmiş Ştatları və Avropanın bir sıra dövlətlərinin diplomatlarıdır və buna artıq həm Kreml, həm Rusiyanın Xarici İşlər Nazirliyi artıq öz münasibətini bildirib və Rusiyanın Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zaxarova qeyd edib ki, bu cür bu sayda diplomatların bu məhkəmədə iştirakı Rusiyanın daxili işlərinə qarışmaq və məhkəmə sisteminə təzyiq kimi də qiymətləndirilə bilər. Və qeyd edim ki, artıq şəhər məhkəməsinin ətrafı polislər tərəfindən əhatəyə alınıb və sadəcə burada yaşayan insanlar, bu ətrafda yaşayan insanlar keçə bilərlər. Başqa bir vətəndaşın məhkəmə binasına yaxınlaşması qadağandır və onlar məhkəmə binasına yaxın buraxılmırlar. Bu sahada olan məlumatlarımız bu qədər və bu məhkəmənin sonu barədə də real tamaşaçılarını məlumatlandıracaq. Bu səbəbdən real izləməkdə davam edin.